Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə My Menu az layihəsinə start verilib. Məqsəd regionlarda yerləşən ictimai yaşı obyektlərinin xidmət keyfiyyətini artırmaq, restoran işinin təşkili ilə yanaşı eləcə də bu obyektləri standartlara uyğun menyularla təchiz etməkdir. Dövlət Turizm Agentliyinin sektor müdiri Elgün Cavadov bildirdi ki, onlayn platformada yaşı obyektlərinin göstərdiyi xidmətlər haqqında müfəssəl və dəqiq məlumatlar yerləşdiriləcək. Bununla da layihə ən əsası bölgələrdə turizmin inkişafına dəstək olacaq. Yaşa xidmətlərinin keyfiyyətinin artırılması və bu sahədə menyuların çoxaldılması, müxtəlif dillərdə turistlər məmnuniyyəti artırılması üçün bu menyuların sayının artırılması olmuşdur. Və yaranan bu pandemiya şəraitini də nəzərə alaraq biz belə bir layihə formalaşdırdıq ki, sırf deməli, online platforma üzərindən menyu yaratmaq imkanı yaratsın sahibkarlar üçün və bu menyuları zamanı gələndə QR kod vasitəsilə online olaraq öz müştərilərinə təqdim edə bilsin. Artıq Cənub bölgəsində yerləşən yaşı obyektlərində layihənin tətbiqinə başlanılıb. Prosesin növbəti mərhələdə şimal, şimal-qərb və qərb marşrutları üzrə həyata keçirilməsi planlaşdırılır. İlkin olaraq hər bir restorana deməli, menyular tərtib olunaraq verilib. Həmin sahibkarın, həmin restoran sahibinin zövqünə uyğun şablon olaraq seçilib və onlar menyular təqdim olunub. Daha sonra İAŞ xidmətinin təşkili, müştərilərlə davranış qaydaları, onların məmniyyətini artırmaq olaraq, onlara menyunun təqdimatı, yeməklərin təqdimatı ilə bağlı təlimlər keçirilib. Layihədə iştirak etmək istəyən sahibkarlar və ya menecerlər platformada qeydiyyatdan keçirək şəxsi kabinet yarada, öz iaşı obyektləri haqqında ətraflı məlumatlar yerləşdirə, ödənişsiz hazır şablonlar üzərində rahatlıqla menyular hazırlaya və QR kod yarada bilərlər. Menyu azdan paytaxt, eləcə də regionlarda fəaliyyət göstərən iaşı obyektləri haqqında məlumatlar əldə etmək mümkün olacaq. Nərgizə Rəstunqızı, Orxan Ağazadə, Tələsər.